Hər vaxtınız xeyir, Reklam Baş kanalının izləyiciləri. Gözəl bir mənzillə daha qarşınızdayıq. Mənzil yerləşir Nəsimi rayonu, Həsən Əliyev küçəsinə paralel bir küçədə, Asan xidmətin yaxınlığında, bir sayda Asan xidmətin yaxınlığında gözəl bir binada yerləşir. Geniş şəhət yanı sahəsi və avtoparking olan bir binada 17 mərtəbəli yeni tikilinin 12-ci mərtəbəsində keyfiyyətli və zövqlü təmirli bir mənzil təqdim edəcəm sizə. Mənzil 105 kvadrat ölçüdən ibarətdir. Qanuni 2 otaqlı olub, 3 otağa düzəldilib. Düzəldilmə vəziyyətini izah edəcəm sizə. Təmir zamanı brend firmalardan istifadə edilib. Döşəmə İspaniya istehsalı qranitlərdir. Koridor bütövlükdə qranitdir və altı hissəli döşəmədir. Sağda geniş bir qarderob mebeli yığılıb. Membran, Türkiyə istehsalı membran dəstdir. Otaqların isə döşəməsi Avropa istehsalı parketlərdir. Təxminən kvadrat metri 140 manat civarında olan parketlərdən istifadə edilib. Onları da göstərəcəm. İki geniş yataq otağı var. Bu qapının arxasında iki otaq var. Oranı göstərəcəm. İki qapı açılır bu qapıdan sonra. Bir yataq otağı, bir sanuzel və bir qarderobu var orada. Bir sözlə, ağıllı evdir bu ev. Belə deyim, istənilən yerdən mənzilinizin idarə edə bilirsiniz. Elektrik sistemi, istər kondisionerlər, TV, bütün elektrik havadanlıqların telefonunuzla, mobil telefonunuzla idarə edə bilərsiniz. LED sistemi ilə quraşdırılıb, mənzilin təmirinə 75 min manat xərc çəkib ev sahibi. Keyfiyyətli qapıları var. İlk öncə başlayacağım qonaq otağından. Mənzildə nə əşya, nə texnika görürsünüzsə, hamısı qiymətə daxildir. Geniş bir balkonu var. Bu balkona həm yataq otaqlarından, hər iki yataq otağından, həm də qonaq otağından daxil ola bilirsiniz. Plastik dəst yığılıb orada. İçində kombi və əlavə saxlanış yerləri kimi quraşdırılıb. Funksional istifadə üçün. Mənzildə bir daha qeyd edirəm. Bu mərmər gördüyünüz mərmər üstlüklü yemək masası, bütün mebellər, texnikalar, bu TV, bu gördüyünüz şkaf, hər şey nə görürsünüzsə bu mənzildə, hot point soyuducuya qədər. Çotağa düzəlməsi mənzilin məhz bu cür edilib, mətbəx studiya edilərək, Amerikan kast edilərək düzəldilib. Keyfiyyətli mətbəx mebeli var, üzəri çökmə mərmərlə işlənib. Mənzildə 1-2 gün yaşayış olub, demək olar yaşayış olunmayıb. Yəni, sadəcə evə gəlib gedildən zaman bu avadanlıqlar yerləşdirilib bura. Bir daha qeyd edirəm, mənzildə yaşayış olmayıb təmirdən sonra. 2 sanuzeli var mənzilin. 1 sanuzeli yerləşir burada. Bu sanuzel də döşəmə, sisti döşəmədir. Paltaryan və üzəri belə bir şıqafla quraşdırılıb. Suşilkamız, moyladırımız, vanna ilə bir işlə duş kabini. Yenə burada unitazı. Olursa geniş bir sanuzeli var. Uşaq yataq otağı və yaxud ikinci yataq otağı burada yerləşir mənzilin. Buranı uşaq yataq otağı kimi istifadə edə bilirsiniz. Gördüyünüz kondisionerlər də bayaq dediyim kimi hər şey qiymətə daxildir. Otaqların qonaq otağı və yataq otaqlarda daxil olmaqla döşəməsi bayaq qeyd etdiyim kimi Avropa istehsalı parketli döşənib. Bir sözlə mənzil şəxsi istifadə üçün edilmiş təmirdir. Və gəldik bu iki qapı olan hissəyə. Sağda yataq otağının özüdür, solda geniş bir sanuzeldir və burada qarderob hissəsidir. İki açılan qapı ilə. İlk öncə sanuzeli göstərəcəm sizə. Burada duş kabini, unitaz, böyük bir moydadırı, yenə su şulkası quraşdırılmış vəziyyətdədir. Burada da qranitlərdən istifadə edilib, kafil deyil, isti döşəmədir döşəməsi də. Və gəldi əsas yataq otağına. Əsas yataq otağı da kifayət qədər genişdir. Mənzildə əlavə olaraq heç bir əşya, texnika yerləşiminə ehtiyac yoxdur. Bir sözlə, sadəcə şəxsi paltarlarınızı, əşyalarınızı götürüb
bu evə köçüb yaşaya bilərsiniz rahatlıqla. Heç bir əlavə avadanlığın alınmasına ehtiyac yoxdur. Burada da bir qarderob yeri saxlanılıb, lakin orada qarderob var, ehtiyac yoxdur. İstəyə uyğun olaraq şəxsi əşyası çox olan ev sahibləri bura özlərinə məxsus qarderob da yığdıra bilər. İkinci bir qarderob bu yataq otağına yığıla bilər. Amma məncə ehtiyac yoxdur. Burada bu boyda bir qarderobumuz var. Və qiymət barədə məlumat verim sizə. Gördüyünüz bu gözəl mənzilin start olaraq təyin edilən qiyməti 215 min manatdır. Bütün əşya və texnika daxil bu ağıllı evin qiymətidir. 215 min manat elektrik sistemini görürsünüz. Viko və ağıllı ev sisteminin idarə olunmasını divarda yerləşdirilən avadanlıqlardan görürsünüz. Belə, mənzil haqqında mənlə bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə. Hörmətlə, bekləyin.